Şəhidimiz Murad Mirzəyevin dünyanın ən çətin kursu olan Ranger kursunu bitirən ilk Azərbaycanlı olduğunu bilirdinizmi? Murad Mirzəyev 2005-2007-ci illərdə Amerika Birləşmiş Ştatlarının Virginia ştatında xüsusi təyinatlar üçün nəzərdə tutulmuş Ranger kursunda hərbi təhsil almışdı. Qeyd edək ki, xüsusi təyinatlar üçün nəzərdə tutulan Ranger müasir hərbin ən ağır təlimli və ən çətin kurslarından hesab edilir. Murad təlim nöqtələrində normativləri Amerikalı və ingilislərdən də cəld yerinə yetirərək bu çətin kursu müvəffəqiyyətlə bitirən ilk və yeganə Azərbaycanlı olmuşdu. Həmçinin Murad Mirzəyev 1994-cü ilin iyun ayında Türkiyə Ali Hərbi Quru Qoşunları Məktəbinə daxil olmuş və 1998-ci ildə həmin məktəbi motatıcı ixtisası üzrə birinciliklə bitirmişdi. Məzun diplomunu o zaman Murada ümumili lider Heydər Əliyev və Türkiyənin sabiq prezidenti Süleyman Dəmirəl təqdim etmişdi. Aprel döyüşlər zamanı keçirilən hərbi əməliyyatlarda Talış kənd ətrafında Azərbaycan xüsusi təyinatlı qüvvələrin zabiti polkovnik Leytenant Murad Mirzəyev döyüş tapşırığını yerinə yetirərkən çox böyük şücaət və igidlik göstərmiş. Komandiri olduğu hərbiçilərlə birlikdə yüzlərlə ermənini məhv etmiş və tutduğu mövqeyi bir addım belə tərk etmədən son damla qanına qədər vuruşaraq qəhrəmancasına şəhid olmuşdu. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə göstərdiyi şəxsi igidliyə görə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdü.